يتخذوا من دونه آلهة إن يردن الرحمن بضر لا. Amerikanın səsi ilə əməkdaşlıq edən hərbi jurnalist İdrak Cəmalbəylinin Bakıda dəfin mərasimi olub. Mərasimdə Azərbaycan ictimaiyyətinin, Azərbaycanın diasporla iş üzrə dövlət komitəsinin, Ukraynanın Azərbaycandakı səfirliyinin nümayəndələri, həmçinin Ukraynanın Azərbaycandakı hərbi ataşesi, Azərbaycanın Ukraynadakı, Ukraynanın Azərbaycandakı diaspor təşkilatlarının rəhbərləri, jurnalistin Ukrayna hərbiçisi olan dostları və jurnalistlər iştirak edib. Rusya ordusunun Dneprin mərkəzində İdrak Cəmalbəyli Amerikanın səsi ilə 2023-cü ildən əməkdaşlıq edirdi. Bu müddət ərzində o Ukrayna müharibəsi, həmçinin ön cəbhədən çoxsaylı reportajlar hazırlayıb. Jurnalistin Ukrayna ordusunda xidmət edən hərbiçi dostu Murad Nəsirov Amerikanın səsinə onun ön cəbhədə çəkilişlərindən danışıb. İdrak sanki döyüşçü idi. O daim müharibənin ağır nəticələr qoyduğu ön cəbhədə atəş altında işləyirdi. Hətta bir dəfə mina partlayışından yaralanmışdı, lakin bu onun peşəsindən çəkindirmədi. İdrak atəş altında işləmək üstünlüyü verirdi. O peşəsinin vurğunu idi. Cəmalbəyli eyni zamanda Ukraynada yaşayan azərbaycanlılara müharibənin təsirləri ilə bağlı reportajların müəllifidir. Azərbaycanlıların Ukraynada Birləşmiş Diasporunun mətbuat katibi Qalib Osmanlı Amerikanın səsinə deyib ki, İdrak Cəmalbəyli Ukraynada yaşayan Azərbaycan icmasının fəaliyyətini işıqlandıran fəal jurnalistlərdən birincisi olub. İdrak bəy haqqında danışmaq həqiqətən də çətindir, xatirələr çoxdur. Məhz onu yaşadan onun xatirələridir. Mart ayının 28-də həqiqətən də Ukraynada Azərbaycan icması adına, ümumiyyətlə Ukraynada yaşayan Azərbaycanlılar adına böyük bir faciə baş verdi. Bizim dəyərli, gözəl insan, fədakar insan, müharibənin ilk gününə ta 767-ci günə kimi fədakarlıq çalışan İdrak Cəmalbəylini itirdik. Ürək tutması təbii ki, o əvvəl əməliyyat olunmuşdu. Səhətində müəyyən problemlər var idi. Buna baxmayaraq o müharibə dövründə ağır əməliyyat olmağına rəğmən cəbhənin bütün istiqamətlərində gedirdi, reportajlar hazırlayırdı, dünya ictimaiyyətini Ukraynada baş verən proseslərdən xəbərdar edirdi. O, həm də Ukraynadakı Azərbaycan icması ilə bağlı çox saylı reportajların müəllifidir. Bununla bağlı nə deyə bilərsiniz? Onu deyə bilərəm ki, təbii ki, Rusiya-Ukrayna müharibəsinin ilk günündən vəziyyət ağır olduğundan ölkəni bir çox Azərbaycanlılar tərk etdi. Lakin İdrak Cəmalbəyli az saylı jurnalistlərdən idi ki, Ukraynada qaldı, fəaliyyət göstərdi, peşəsini bu sahədə inkişaf etdirdi. Hətta hərbi reportyor kimi demək olar ki, İdrak bəydən savayı biz barmaqla sayıla biləcək reportyor göstərə bilərik. Bütün bu çətinliklərə rəğmən İdrak bəy minimum imkanlarla maksimum nəticə göstərirdi. Bizim də tədbirlərimizin işıqlandırılmasında müharibə olmağına rəğmən Ukraynada tədbirlər keçirilir Azərbaycan adına. Biz çalışırıq ki, Azərbaycan xalqı olaraq, Ukraynada yaşayan azərbaycanlılar olaraq, Ukrayna ilə bir yerdə, Ukrayna xalqı ilə sin-sinə raşizmə qarşı mübarizə aparaq. Bu mübarizədə də İdrak bəyin rolu danılmazdır. Jurnalistin qardaşı İqbal Cəmalbəyli isə Amerikanın səsinə deyib ki, ailəsi İdrakın Azərbaycana qayıtmasını təkid etsə də, o bununla razılaşmayıb. İdrak, mən qardaşı olaraq, İdrak mənim xatirələrimdə çox çılğın, ünsiyyətçi, səmimi, ürəyi təmiz, yəni bir insan, biz iki qardaş olur, bir qardaşım var mənim, başqa, yəni biz deyiz. Çox, nə bilim, çox yəni, danışa bilmirəm, özünüz qısa deyirəm, başa düşürsünüz, yəni, belə. Yəni, onun cəhbə bölgəsində, ön cəhbəsi, cəhbədə işləməsi ailənizə necə təsirlər buraxıbdır? Ailəmizdə biz yəni onun orada olmağına çox narazı idik. Heç açıq heç razı deyildik. Danışırdıq, gəl, gəl, gəl. Yox, mən gələcəyəm. Burada mənim görüləsi işlərim var. Bəs belə burada çətin vəziyyətdir. Bir kömək eləyirəm, belə eləyirəm, eləyirəm. Yəni bu adam xoşlayırdı da hardasa nəsə kiməsə kömək eləsin. Hansısa bir yaradıcı iş görsün. Belə bir insan idi. Yəni razılaşmırdı. Çox deyirdi, çox israr edirdi. Yəni ki o yenə də öz bildiyini elədi. Yəni jurnalist fəaliyyətini həyatında sürdürür. Bəli, bəli, jurnalist fəaliyyətini, peşəsini çox sevirdi. O peşəni hər bir incəliklərinə yiyələnməyə gələcəkdə də, yəni bu bunu özünə peşə seçmişdi konkret. Xaləqəl insana min salsalin kəlfəxxar və xaləqəl
İdras Cəmalbəyli martın 30-da Kiyevdə ürək tutmasından vəfat edib. Onun nəşi aprelin 1-də Bakıya gətirilib və bugün jurnalistin cənazəsi ictimaiyyətin və dostlarının müşayiəti ilə yaşadığı evdən qaldırılıb. Cəmalbəyli Azərbaycan və Ukrayna bayraqlarına bükülərək Masazır qəbristanlığında doğmalarının yanında torpağa tapşırılıb. Pərvanə Bayramova, Tapdıq Fərhadoğlu, Bakıdan Amerikanın səsi üçün.